bu cemaat niye yazık? Kangallar da ucuz oldu. Artık insanlar kangal yedi. Ağzı yara olup kangal yemeyle. Yonca da yiyecekler. Şimdi yoncadaki bahadır. Çipi 3-4 manata. Bunu nece alıp yesinler bu kangalı? Çipi, otu. Ne yesin, ne dolansın? Saatlı sakini Münasip Emir Aslanov sosial durumundan şikayetçidir. Onun sözlerine göre karantin dövründe özü ve bacısı işsizler için nezarda tutulan 190 manat bir defelik sosyal yardımı alabilmeyip, Münasip Emir Aslanov'un sözlerine göre defelerle saatli icra hakimiyetine gidip orada icra başçısının kabulüne yazılmak istese de onu her defa kapıdan kovublar. Mesele ile bağlı karşı tarafında mövqeyini işıqlandırmağa hazırıq. Ben saatli rayon Dəllər kent sakini Emir Aslanov Münasip İrtifat oğlu. Bu yumuşal, koronavirusun yumuşalmağına baxmayaraq dərdimizi söyləməkdən ötürü rayon icra hakimiyyətin gəlmişəm. 2-3 günlük gedib gəlməyimə baxmayaraq təhqirlərə və yaxud da polislərin dəyənəyini görürəm, qadınlara bax, hörmətsizliklərini görürəm, məşğulluğa gedirəm məşğulluqda ki, mənim bir bacımın iki uşaqla zaksı boşanmış Azərbaycan vətəndaşı olaraq Sahil Babayevdən imtina göndərilməsi və yaxud və bir də demək ki, bu imtina gəlməyə baxmayaraq Rusiya vətəndaşı olmağını deyir. Hansı əsasən bu Azərbaycan saxlı rayonində doğulmuş, zaksa girmiş, iki uşağı, məhkəmə boşanması, qətnaməsi bunlar acından ölən şəxslərə, vətəndaşlara heç bir qəpik yardım və yaxud da 190 manat verməyə də vermirlər. Amma vəzifəli şəxslərə sonra bu Hammerdə nə bilim, nə maşın, tanımadığımız markalı maşınlara minib gəzənlərə verilir. Və bu saatlı rayon sosial yardımı, icra hakimiyyəti, İlham Quliyev, Mehri, Reyhan Ocaqova hara baxır, vertolyot, helikopter almaq niyyətinə düşən Reyhan Ocaqova əhaliyə vapşit sət təhqirlərlə cavab verir. Bəs biz dərdimizi kimə söylə? İlham Əliyev, Mehriban Əliyeva. Bəs bu cəmaat nə yazıq? Qanqallar da ucuz oldu. Artıq insanlar qanqal yedi. Ağzı yara olub qanqal yeməkdə. Yonca da yiyəcəklər. İndi yonca da ki, bahadır. Çipi 3-4 manata. Bunu necə alıb yesinlər bu qanqalı? Çipi, otu. Nə yesin, nə dolansın? Ərzaq aldınızmı siz? Nə ərzaq? Hətta ərzaq aldıq, bəli, mənim bir yetim var, ona göndər 150 qram qənd. Aha. Sonra 6 dənə soğan, kilo yarım kartof, 800 qram pesto şəkər tozu. Bu ilə də yardım bitdi. Bəli, oba, ya, bravo marketin 2 manat 10 qəpili sasiskası. Bəli, bu acına ölən vətəndaş nə yeməlidir? 2 manat 10 qəpili sasiskayla, 6 soğanla. 150 qram şəkər tozu pəsoqla, qəndilə bu yetim necə dolanmalıdır? Bu yardımla bağlı heç bir şey verilmədi yaxşı. Bu ya da Hammer eşyəyə olanlara 190 manatı vermirlər. Deyir, Hammer olanlara, xarici maşınları olanlar 190 manat alır, oğlu da alır, qızı da alır, qovma qərəbəsinin hamısı alır. Amma ki, acından ölənə baxan yoxdur. Bu Azərbaycan yeni partiyasının sədri Lütfəli müəllim saxta sənədlərlə verir, saxta verir. Rayonun statistika müdiri, tronları var, məktəb direktorları. Ayına 15 manat, 10 manat verib onlardan məlumat topluyor bələdiyyələrdən. Ancaq az kasıb insanlara yaxınlaşıb məlumat alan yoxdur.